Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün haberleri təqdim edir. Sağlık insanda her zaman var, ama bu hayatta insanı iğrendirip çikləndirirlər. Bundan sonra duygular da ləkələnir. Ne kadar mərhəmətli olmaq olar. Onsuz da bu insanlar düzələn deyirlər. Ömür boyu yaxşılıq elə 3-5 gün etmə. Her şey yaddan çıxacaq və ən pis insan sən olacaqsan. Utaq haber verir ki, bu sözleri idmançı Kamil Zeynallı qonaq olduğu gül kimi axşamış olsun da deyib. Kamil bildirib ki, bundan sonra o artık heç kimə yardım etməyəcək. Instagram səhifəmdə yazmışam ki, artık mənə yardımlar üçün yazmayın. İnsanlar var ki, ehtiyacı var, Allah köməkləri olsun, kiraya pulu, təhsil haqqı, bank krediti üçün. Xəstədir, dərman ehtiyacı var, yazır ki, dərmanlarımı al və ya bir digəri borç pul istəyir. Ağlınıza nə gəlirsə hər şey istəyirlər. Zamanında pandemiya və 2-ci Qarabağ müharibəsi vaxtı həmvətənlərimizin yaxşı qardaşların dəstəyi ilə yardımlar etmişəm.